Antimüller 001, erken menopauza, FSH 35, LH 17, sağ yumurtalıqda ümumiyyətlə folikul yox idi. Anamnızda yumurtalıqda endometrioz kist var idi. 2020-də götürülüb və ondan sonra yumurtalıqlar çox zəifləyib. Sol yumurtalıqda cəmi bir folikulumuz var idi. Qızımız may ayı ilə gəldi yanıma. Müalicədən sonra FSH-ı yoxladıq, aşağı düşmüşdü. 35-dən düşdü 12-yə və sonra başladıq izlənməyi. Folikulu yetişdi, partladı. Və dedim ki, testinə gələsiz. Cəmi 2 kurs müalicə nəticəsində qızımızda hər yerdə dedilər ki, süni maylanma, hətta donor yumurta ilə. Qızımız gələndə ağlaya-ağlaya gəldi. Dedi, doktor, sizdə belə bir xəstələr var, hamısı həmlə qalıblar. Gəlmişim ki, mən də həmlə qalım və hal-hazırda dünyanın ən gözəl melodiyasını sizlə bir yerdə izləyərik. Dünyanın gözəl melodiyası pozitivdir. Sizi təbrik edirəm. İnşallah axıra kimi belə pozitiv olaq, sevinək. Hər şey axıra kimi yaxşı olsun. Təbrik edirəm. Çox sağ olun doktor. Hər şeyə görə yaxşı ki, Allah sizi qarşıma çıxartdı. İnşallah axıra qədər belə yaxşı davam eləyər hamiləliyim. Yaxşı inkişaf eləyər. Çox sağ olun. Körpəylə də sizi yola salar. İnşallah. Arzu edirəm. Siz də belə sevinəsiniz, sizə də qismət olsun və belə pozitiv xəbərlərə bütün istəyənlərə hamısına qismət olsun.